zərbəyə hazır olun. Aha, hazırdır. Yəsinə çatdıra bilərsən. Siyahıda növbəti işimizin adı nədir? Səbəh şuma çıxasın. Buna görə də kötan dişini bərkitməlisin. Başqa? Bir də buğdanı xəlbirdən kesilməlisən ki, səpinə hazır olsun. Başqa? Çatdıra bilsən, bir də baltanı itilə. Körtalıb. Odunu yaxşı doğramır. Çatdırmazsan, eyib etməz. Sabaha saxlayarsın. Aydındır. Mümkünsə mənə bir bardaq su gətir. Biraz səlimliyim. Yaxşı, gətirərəm. Hə? Doğrudan ha? Bunun işi biraz uzundur. Həm ucu itilənməlidir, həm də tutacaqları bərkidilməlidir. Ola bilsin, dəyişdirmək lazım gəldi. Gözəl bacım, deyəsən keyfin köçdü. Xeyr ola, nə yaxşı? Deyəsən bilmirsən ki, bahar gələndə mənim əhval ruhiyyəm həmişə gözəl olur. Bahar oyanış fəslidir. Oyanışsa, xoşbəxtliyə aparan yoldur. Ay mənim həssas bacım, sən mənə gəlişinin mənasını söylə. Səncə belə bir gündə bacı qardaşdan nə istəyər? Əlbəttə ki, buğda. Həll olduğu kimi, yəqin yenə səməni qoymaq istəyirsən. Düz sağmısan, yaxşı buğdan varın, demə. Bacıcan, sən özün gözəl bilirsən ki, buğdaların yaxşı olması üçün sən onları öz sevginlə suvarmalısan. Sən onları əzizlə, əvəzinə nə qədər buğda lazımdırsa, apara bilərsən. Gətir görüm. Bu da buğdamız. Thank you.
bilərəm ki, bu ilki məhsulumuzun bərəkəti bir on artacaq. Ay sərin su, sərbəri, ürək yanan, gəlbəri. Hə, bu da suyumuz. Niyə salamlaşmadınız? Yoxsa bir-birinizdən küsmüsünüz? Heç elə şey olar. Biz biraz bundan əvvəl bir yerdə idik. Görüşmüşük də, öpüşmüşük də. Hə, belədir. Gözəllər, o gələn qardaşım Bəhrəm deyil. Qaşqabağı yenə yerlə gedir. Yəqin kiminləsə söz yenə çəp gəlir. Osta bir əldə mənə ver. İçimdən bıçaq patlayacaq. Bunlara bir qor. Ay Bəhram, nə olub ki? Nə olacaq? Səndən əzilməsən, bunlar başda bəcəndir. Canım gözüm, yenə kimsən mi xatırlədən? Kim deyəcək? Qardaşım Kemal, kerrər bir də təmkin. Niyə? Yenə nə hoqqadan çıxın? Nə olacaq? Mən deyirəm, atım mənə çox istəyir. Çünki hamıda cüzdəyəm. Kemal isə deyir ki, atım onu çox istəyir. Çünki o ağıllıdır. Şöhrət də deyir ki, atım onu çox istəyir. Çünki o oğul gətirən uşaqdır. Bir tərəfdən də təmkin baş beynimə aparır ki, özünüzü bu qədər öməyin. Atam sizi yox, mənə çox istəyir. Çünki, qardaşım, nə sən əsəblər, nə də ki onlar özlərini ölsünlər. Atam hamdan çox mən istəyir. Siz insanınız oğlansız, mən sevin tək qızıyam. Atam deyir ki, mən harada gəlsəm, orada siz torpaqlar da gülər. Yaxşı, bəs çörəm. Ac özünü tərkləm. Bir dəfə eşidin bilin, atam hamdan çox mən istəyir. Canım bacı, düz demirəm. Bəhram, şirinim. Mən heç nə deyə bilmərəm. Düzünü bilmək istəyirsənsə, gözlə, atan gələndə özündən soruşar. Sən nə danışırsan? Gözləmə əfsələm çatmaz. Elə bütün onun yanına gedəcəm. Yoxsa bağrım çatlar. Siz nə gönlünüzdə ölsünüz? Gəz onun bura gəlin. İndi atamızın yanına gedəcəyik. Qoy hansımızı daha çox istədiyini öz ön dili ilə desin. Mən çox istəyirəm. Elə şey yox, mən çox istəyirəm. Yalan deyirsiniz. Sözünüzdə seçimi yalan deyirsiniz. O mən çox istəyirəm. Yaxşı, bəsdirin. Dalaşmayın. Heç görün, bu sualdan yana mən azacıq da olsam narahat oluram. Ay sən narahat olsun. Yazın akil faiz bitin. Yayın yayla kışın oyla. Sarı pendir akşam bitəndir. Bilmir amin nə peşən sahibisən. Gəlbində benzin olsun. Yaxşı, nə deyirsiniz? Gedirik. Gedirik. Onu da tərpənin. Ay baba, bir ayaq saxlayın. Nahar vaxtıdır. Bir tikə yemək yeyin, sonra gedərsən. Sən nə danışırsın? Bu vəziyyətdə də adadın yanma yemək düşər. Biz nə ayıdasın? Uşaqlar mənim də gözləyir. Bacıcan, sən hara? İstəyirəm atamın deyəcəklərini öz qulaqların da eşidib. Gəl sən də bizə qoşaq. Yox, mən gedə bilmərəm. Bugünün işlərini qutarmamışam. Atalar necə deyib, bugünün işini sabaha saxlama. Özün bilərsən. Zöhrə, Zöhrə, həyətdən çıxanda həyətdən yemək götürmək yandan çıxmasın. Adam yol gedəndə tez atın. Yaxşı, gözlə. Nə bilim mi? Ay xanım, o qəlbiri mənə ver. Gərək gün batana kimi çatdıram. Bərəkətli olsun. Sağ ol, köməyə nəsi olmasın. Gəlin əyləşib bir kiçə çörək. Ailəsi yeməklər hazırlayın.
keşi. Vaxtımız azdır, yubanmaq olmaz. Bir dəfə görmədim ki, azlığa, susuzluğa tabun olsun. Bir öynəni də yeməsən, dünya dağılır. Bağla botunu, bu qoyanlığın arasında keçək, sonra bir yerdərləşib yiyərik. Deyəsən, əngəl işə düşmüşük. Sən də əngələ çağırmışsan. Nə olub, nama salad? Qayalığın ağzında bir yerkə daş, cığır yolunu tamam kəsir. Deyirsən, yəni heç yol yoxdur? Heç bir qarışdır. Hə, ay mənim filosof qardaşım. Başını işlək görək. Qardaş, burada filosofluq bir iş yoxdur. Hər şeyi üçün çəmləyir. Hə, yenə mənə möhtac oldunuz. Ona görə də sinənizə azdır. Görürsünüz, mən olmasam, heç birinizin bir qəfli faydası olmaz. Az özünü, bu işi sənsiz də həll eləyək. Uşaqlar, gəlin birlikdə köməkləşib, bu daşı şənərə itərək. Bəlkə bundan sonra Bəhrim özünü azıq. Əlləşin, əlləşin. Mən də baxım görüm, günlərini sənə qədərdir. Hə, nə oldu? Bir şey alınmı? Əlbəttə ki, alınmaz. Sizin dördünüz də mənim bir çöçənə barmağa qalınmaz. Bacıcan, gəl bir çiçək çörəyini. Gərək ki, sən azmışsın. Özümüzü yormayın, gəlin bir çiçək də siz yiyin. Balcı olsa hörmət qoyarsın. Nədir, sən arzumuzda gəzdirməliyik? Ya növbəli arxam canməliyik? Nə arzumuzda gəzdirin, nə də ki arxan can. Sadəcə məni başa düşməyəcək. Nəyi başa düşək? Onsuz da başa düşürük də. Bilirik ki, sən dünyada ən tənbəl adamsan. Hətta tənbəllərin ən tənbəl olan tənbəllərindən belə səndən qocaqdır. Daha nəyi başa düşməyəcək? Yaxşı, bəsdirin. Onu bu qədər kisiltməyin. Hamı Bəhram kimi qocaq, sənin kimi çılğın ola bilməz ki. Bir holda ki yorulub, imkanların nəfəsini dərsin. Qaçaqasdır bəyə. Bura bax, çaman.
nanı müdafiə edirsən? Ürəyim belə yanır, alaxana. Daha bizə yarayanda dastan aşmır. Sizin nə gözünüzü döyürsünüz? Təpənin görək. Yaxşı, qalq gedək. Gedin, gedin. Məni burada yalnız bıraxıb gedin. Gedin, gedin atamızın yanında öyünün ki, sizən yaxşı uşaqlarsınız. Gedin, gedin deyin.